Sentyabrın 25-də internetdə Millət vəkili Gülər Əhmədovanın şok görüntüləri adlı video yayılıb. Video görüntüdə fəaliyyəti dayandırılmış Azərbaycan Beynəlxalq Universitetinin rektora Elşad Abdullayev və deputat Gülər Əhmədovanın, deputatın rəfiqəsi Sabir adına kitabxananın direktoruna Sevinç Babayevanın 16 dəqiqəlik söhbəti var. Qeyd edək ki, Gülər Əhmədova belə bir görüşün olduğunu inkar etmir, sadəcə videonun montaj olduğunu iddia edir. Videodakı söhbətdən Millət vəkilinin Elşad Abdullayevdən dəftər seçilməsi üçün rüşvət tələb etməsi bəlli olur. Ən hə azı məlumatı deyilmədi özüm aldım. Məncə verməşdəm. Heç bir məlumat təzə yox, bu da aşağı içərik çıxıram dedim. Bu da məlumatdır. Deyəsən səyirədir. Elşad Abdullayev isə əvvəlki illərdə də deputat olmaq üçün müəyyən məbləğdə pul verdiyini, amma millət vəkili ola bilmədiyini bildirib. Gülər Rəhmədova siyasətin oyun olmadığını deyir və istənilən məbləği ödəyərsə Elşad Abdullayevin deputat olacağına söz verir. Seçkilərə 7 gün qalmış, prezidentin təsdiqlədiyi deputat siyahısını dəyişdirdiyini bildirir yayılan video ilə bağlı açıqlama verən Gülərəhmədova Elşad Abdullayevin cinayət əməllərinə qarşı mübarizə apardığına, onu susdurmağa çalışdıqlarını deyib. Elşad Abdullayev isə Azadlıq Radiosuna müsahibəsində Gülərəhmədovanın video görüntünün montaj edilməsi haqqında dediklərinə belə münasibət bildirib. Bu boyda montaj olar, bu adamlar öyrəniblər xamiya şərh atmğa. Gündə insan hüquqlarından, demokratiyadan danışıırlar, ancaq mən özüm yapçı olmuşam. Fəcdr Əliyevə dəstəkləmişəm, amma İndi baxıb görürəm ki, ölkə nə gündədir. Adam oğurluq ilə məşğul olanlar bu gün hakimiyyətdə otururlar. Qeyd edək ki, 2 gün qabaq yayılan videonun izləyici sayı sürətlə artır. Video qalma qalını Vəkil Aslan İsmayilov şərh edir. Bu bütün Azərbaycan üçün utanç verəcək bir haldır. Hər sən kimi biz hamımız parlamentin saxta formalaşdığını bilirdik. Məni tanıyanlar, məni izləyənlər gözəl bilirlər ki, mən Daim Azərbaycanın çıxış yolunun ancaq və ancaq demokratik seçkilərdən keçdiyini demişdim. Həm bələdiyyələrə, həm parlament, həm prezident seçkiləri. Nə qədər ki bu olmayacaq, Azərbaycanda korrupsiya, rüşvətxuruluq toyan edəcək. İndi dediklərimizin biz əyani sübutunu gördük. Yəni fakt ortalıqdadır. E, bu günlərin mən artıq e, baş prokurorun, ondan sonra Əli Həsənovun Bunu mövzuyə fikirləri ilə tanışam və bu mənə deməyə əsas verir ki, bunlar bu işi batıracaqlar. Ona görə ki, əgər doğrudan Azərbaycanda qanunvericilik varlısa da, hər doğrudan biz rəsmlərin elan etdiyi kimi hüquq dövlətində yaşayırıqsa da, hələ ilk dəfə Elşan Abdullayev yazılı müraciət edəndə dərhal ofiklardan cinayətçi qaldırılıb araşdırma başlamalı idi. Bu edilmədi. Nijar Yaqublu 23 yaşında bir qızın Həbslə bağlı bəyanat verən Respublikanın Baş Prokurorluğu nə Zakir Qaraalov, nə də Rüstəm Usubov Baş Prokuror və onun birinci müavini Rüstəm Usubov Nijar Yaqubunun işi ilə bağlı göstərdiyi cənfəşanlığı burada susqunluqla yerinə yetirdilər. Sadəcə mətbuat xidmətinin bəyanatı ilə kifayətləndilər ki, işi başçар prokuroruna göndərmişik. Bu bir mənalı həmin üçün batırılması demektir. Ona göre ki, söhbət millet vəkilindən gelir. Eğer doğrudan adaletli araştırılma geçse, o gerek Respublika Prokurorluğunda gedirdi. Ona göre ki, gelicek cinayet subut olunarsa, güler Ahmetova hakkında parlamente təqdimat verme hüququ ancak baş prokurordadır. Boş verənlərə Prezident Administrasiyasının İctimai Siyasət Məsələlər Şöbəsinin müdiri Əli Həsanov münasibət bildirib. O deyib ki, internet informasiya resurslarında yayılmış məlum video material dövlətin anti-korrupsiya siyasəti çərçivəsində müvafiq tədbirlər həyata keçirilməsinə əsas yaradır. Digər tərəfdən, həmin material Əlşad Abdullayev kimi neqativ insanların qeyri-qanuni dolayı yollarla hakimiyyət orqanlarına yol tapmaq və mənsəb qazanmaq istəyinin baş tutmaması, həvələ dövlət orqanları nın belə hallara qarşı əsl münasibətinin göstəricisidir. Mən şübhə etmirəm ki, müvafiq orqanlar internetdə yayılan bu materialla əlaqədar olaraq lazimi tədbirlər görəcəklər. Ondan başqa Əli Həsəlanın çıxışını yaxın izlədiniz. Bu sadəcə göstəriş idi ki, bu bilirsiniz, yəni yenə dəmi onu deməyə insan cərrah psixoloq da hazırlıqlı ola ki, belə biabrçılıqdan sonra bu biabrçılığa don geydirmək istəsən ki, Görürsən, biz 500 minə satılmırıq. Qaldı bu günlərim dövrüyə buraxılan videonun keyfiyyətsiz olması məsələsinə. Bu barədə dünya praktikası var. Uzağa getmək lazım deyil. Təxminən 1 həftə bundan qabaq Gürcüstanda türmələrin birində məhbusun döyülməsi ilə bağlı Gülər Əhmədovanın videosundan da qat-qat aşağı keyfiyyətli video yayımlandı. Onun nəticəsi olaraq türmə rəisi başda olmaqla Məhkupsuz doyan 10 nəfər həbs olundu. İki nazir istifaya getdi və ölkənin prezidenti Saakaşvili xalqa müraciət edib xalqdan üzr istədi. Ha bizdənə baş verir. Və ona görə burda keyfiyyət söhbəti artıq ortaya atılmış söhbətdir. Keyfiyyəti də qaydasındadır və olanlar da həqiqəti əks etdirir. Bunu hamı bilir. Söhbət əxlaq problemidir. Bundan da yenə təxminən 1 ay qabaq Adı cüzi bir korrupsiyada qalmaqalında hallanan Yaponiyanın maliyyə naziri intihar etdi. Utandığından. Ha bizimkilər isə nə üçün utanır? Əksinə etdiyi hərəkətlərə dəngə endirmək istəyirlər. Bu videodan da özünə bir qəhrəman obrazı düzəltmək istəyirlər. Bu sadəcə 9 milyona hörmətsizlikdir. Mən yenə deyirəm, burada qanundan söhbət eləmək yersizdir. Ona görə ki, qanunun olan ölkədə qanunla danışırlar. Qanunu olsaydı Elshad Abdullah-ın rəsmi müraciəti var idi. Və müraciətdən dərhal sonra cinayətçi qaldırılmalı idi. Faktlar sübut olunduqdan sonra baş prokuror Milli Məclisə deputat toxunulmazlığının götürülməsi ilə bağlı müraciət etməli idi və cinayətçilər həbs olunmalı idi. Am burdan isə heç nə olmur. Əksinə, baş prokuror o qədər qorxur ki, mətbuatda gedən məlumata cin Gülər Əhmədova prokurorluqda din dindirilir. Daha hal reaksi verdiləcəyi xeyr dindirilmir. Azqala Gülə Rəhmədovdan üzr istəmək istədilər. Yəni bu bir abırtçılıqdır. Baş prokuror video görüntülərdə yer alan məlumatların araşdırılması üçün Bakı şəhər prokurorluğuna göstəriş verib. GD-dəki deputat Gülər Əhmədova 2011-ci ilin oktyabrında Xural qəzetinin baş redaktoru Əvəz Zeynalını rüşvət almaqda ittiham edərək baş prokurorluq yanında Korrupsiyaya qarşı mübarizə idarəsinə müraciət etmişdi. Onun müraciəti əsasında həbs edilən Əvəz Zeynalının məhkəməsi hələ də davam edir.